Noyabr ayında avtomobil almaq sərfəlidirmi? Qapıda soruşdum, dedim Nazlı xanım burada, deyib 2 saatdir buradadır. Yaxşı ustası yoxdur deyim. Sizin ehtiyacınız olmaya bilər. Yəni şəxsin sizin, amma avtomobilinizin reklama bəli ehtiyacı var, %100 bilirəm. Ay yağ yeməyə yedim, heç nə yox. Səni verinə şükür. Kişinin o gar eləmiyor. Evet, koy maşında oturup sigaretini çeksin. Bir aşkı giymedin. Vay vay. Deyik gələ də başladıq da yüngül bari çat, kapı bağlanmır, nə biləm, ruçkalar atır. Cildən pul çıxması alınmır da, alınmır da. Sen bunun başını bırak, get luçu 190'dan al. Ben de elə məsləhət görürüm. Sürücülük vəsiqəsi yoxdur axı onun bunun hələ ki. Kasada pul var yani. Bəli, bəli. Reklamlar. İlkin. Reklamlardan qalmadı. Halım yamandı Perios. Salamlar hər kəsə. Bugünkü tarixlərimiz 19 noyabr 2023-cü ildir və Nazlı xanım, bizim dəyər avtobloggerimiz. Həmişəki köhnə məkanımız olan Sumqayıt avtomobil bazarındayıq. Bugün gözəl bir gündür. Bir insan deyəcəm, bir insanın 60 yaşı olanda o insanın yubileyi olur. Mən də yarı yubileyimdir, yəni 30 yaşım tamam oldu. Yubileydə nə etmək lazımdır? Təbrik edirəm, ay. Çox sağ olun. Yubileydə nə etmək lazımdır? Qeyd etmək lazımdır. Rubley göndərmək lazımdır. Rubley deyəndə ki, o sən rus dilinlə danışdın. Olsun, Rusiyada olan izləyicilərimiz, əlinizi cibinizə atırsınız, bir şirinlik yeyirsiniz bu sizlərin. Hesab açdırmışsan Elvin. Bir dənə də altta kart nömrəsi olacaq. Oradan birdən üçdən Elvini dəstəkləyən, Elvini bu xoş gündə yada salmaq istəyən hər kəsin təbrikini gözləyirik. Gələn istəmirəm. İmin 30-dur deyə, yəni 31-də istəmirəm. Sən buna görə söhbət açmışsan. 30 yaşı olduğu üçün Elvinim bu gün. 31-də, 32-də, 33-də istəmirəm. İzləyicilərimiz bir yana qalmayacaq. Elvinə təbriklərinizi göndərin. Çünki biz sizləri çox sevirik, hər zaman sizinləyik və xidmətinizləyik. Bəli, baxmayın, böyük dikçidir, hər yerin böyük dikçi olmur. 1 manat, 3 manat, 5 manat, heç bir fərqi yoxdur. Üzü qışadı, gedim. Olsa çatdırmaq lazımdır. Təbrik edirəm. Sağ olun, başlayalım mı? Gümrah qalasan, həmşə izləyicilərin sevgisi üstündə əsir olmasın. Bizi gümrah saxlayan bizim sevimli izləyicilərimizdir. Bəli, elə də ki, inşallah gözləyirəm. Rubleylərinizi. Sağ olun. Tamam eləyəm. Mercedes C-Class. Axtarışında olan izləyicilərimiz sona qədər baxın. Maşın sahibi gəlib harda məlumat versin. Lerikdən gəlmisinizsə xoş gəlmisiniz deyirik. Mercedes sürmüsünüz. Neçə vaxtı deyək də? Bir ildən çoxdur mənim. Sizi incitdi, sıxdı, necə oldu? Sadəcə qış vaxtı gəlir, bizə Niva lazım olacaq. Əvvəlki maşın var idi, istifadə edirdik. Komfort cəhətdən bu maşınları biz bilirik ki, çox gözəl, rahat. Ən əsası maşının səliqə səhmanı düzəni pozulmayıb. İl yarım sürsə də maşın sahibi. Motor həcmini deyək. 2-4 motordur, 2-6 V-Abrazmı. V-Abrazmı mühərrik üzərində. Qulluğa ehtiyac olacaq alandan sonra texniki. Heç bir şey. Hər şey hazırdır, tam hazır vəziyyətdə. Qiyməti 11 min manata deyirəm. 11 min manata sizə başa gələcək bir C-klasa sizə təklif etdi maşın sahibi. Buraxılış nə idi? 2001 buraxılış. 2001 buraxılış. Səliqəli vəziyyətdə. Çünki C-klaslar görürdü adətən, gətirirlər bazara çox belə pis vəziyyətdə, leş vəziyyətində. Amma sahibi həqiqətən də qulluqlarını eləyib. Əhsən deyirəm, bir əlaqə nömrəsi qeyd eləsin. 050-540-50-61 050-540-50-61 Baxın dostlar, Sabirabaddan gəlib bu saata qədər bazarda dayanmasına hansı səbəb var? Çünki alıcılarımız maşına qiymət vermir ilinə görə, yoxsa vəziyyətinə görə? Qiymət dəyişir də. Yaxşı, siz deyin, neçənci ildir? 2006, 6500. 6500, üzərində hansı mühərrikdir? ZMZ-dir? ZMZ, bəli. 2-4? Bəli, bəli. Yanacağı içən, amma gəmi kimi rahat, yekə maşın istəyənlər baxsın, sizin üçün göstərir, dəyərli dostlar. Bu maşına barter varsa deyək. Barter xeyr.
Geçim kıymeti biz deyirik ama. Real acı olsa indirim olmayacak. Bu maşına harada bakmak olar? Bugün satılmasa gedir Sabirabad'a. Bəli, bəli, Sabirabad. Sabirabad'da da bakmak olar ve harada bakmak olar başka? Sabri rayonunda, rayonun özünde bakmak. Rayonun özünde de. Alıcılarımız indi fikirləşecek ki, görən hansı buna yük vurulub. Yük vurulub yoksa necə? Hayır, hayır. Yani maşının duruşundan, zadından bilinir ki, yük görünür. İndi çox adam fikirləşəcək ki, rayon maşınıdır. Geniş maşınsa bəli, yük vurmağa dəyər. O da ki, yük vurulmayıb deyirsiniz, bəli, qeyd elədiniz. Yəni maşında prokuratura maşını olur. Aha. Problem yoxdur. Əsas odur ki, maşının vəziyyəti göz önündə. Sən, bax, əsas odur, canlı gəl, bax maşına. Və sonra sənin üçün də qiymət indirimi eləyək. Bəli, bəli. Əlaqə deyə alıcı üçün? 050-419-4978. 050-419-4978. 4978. Diqqətli olun, qarşınızda bir Opelimiz var. Beyləqandan yol qət eləyib, gəlib, səliqəli oturacaq üzlükləri ilə. Bax, belə qulluqları olunmuş Opel Astra hər deyəndə də bazara girmir. Bunu da Beyləqandan olan həm hərbiçi və qazi olan bir sürücümüz təklif edir sizlərə. 2008. Neçə motor, neçə satıcı? 1-3 dizel. 11 min manat sonudur. 11 min nəyə görə 11 min? Dədəşə detal var. Bir dəm qapım. Burası əz sürtülüb. Bunlar təzəlik olsun, keçmiş olsun bəli. Deyə. Bir yəndə makabik təşkil, o da 200 manatdır. Vəz sana, başqa heç bir problem. Bu maşını baxmaq istəyənlər hara gəlməlidir? Masazıra. Bir dənə makabik səsiyle, başqa heç bir aparsın üstüya, hara yoxlatır, yoxlatır. Komisyonel işləyirmi? Hamısı, hamısı. İşləmək detal yoxdur. Hamısı işləyir. 55-970-72-62. Barter var bu maşına? Barter yük maşınının. Belə bir gözəlliyi yəqin ki, qaçırmayacaqsınız. Mercedes 190 və üzərində olan seriyası da 190. Astaradan gəlib, Astaradan olan izləyicilərimizə salamlayıram. 90 buraxılış. Sürətlər qutusu avtomat. Xanımlarımız da diqqətlə baxın. Bəlkə ola bilər, əlinizdə, büdcənizdə olan pula görə hərəkət eləmək istəyirsinizsə, bu maşına sona qədər ətraflı baxın. Kondisioner. Xeyr, kondisioner yoxdur. Yoxdur, qeyd edək. Lüku var. Lüku var. Bəli, 2 sadə avtomat. Nə istəyirsiniz? Ustalarda çox qalmayacaq alan adam. Çünki qulluqları da olunub. Qəza üç bıçağını görürük. 5500. Gəl götür apar da. Gəl götür apar. 5500 manat. Say sahibinə götür apar. Kef elə. 2 sadə mühərrik üzərində. Çiçək kimi bu. Yox, deyiləm ki, söhbət yox. Kasıb sürücülərimiz. 5500 manata sizə təklif olunan 190-ı bəyənən varsa əlaqə deyirik, yazın. 051-408-4411. Sumqayıtdan olan izləyicilər yəqin ki, aktiv olacaqsınız və yaxud da Bakıdan olsun, yaxud da keç bölgələrimizdən də olsa olar. Tüm qulluqlar olunub, maşında heç bir problem yoxdur hal-hazırda. Misal üçün, oturacaqların bəzi bu hissələri sökülüb, onlara yəni, çox da diqqət yetirməyin, onları yəni, pulla da həll etmək olar. Bircə qalır ki, bax, motordur, karıbqadır, sükanda fiyatdır. 6500 deyirəm. 6500. Bəli. Bunu alana biz sataq da, heç olmasa elə qiymət deyək ki... Alan olsa, real alıcı olsa razılaşmaq olar. Əlaqə deyək alıcı üçün? 050-486-3548. Neçə vaxtdır bu maşın sizdədir? 2019-cu ildən bizdədir. Ön buferdə görürük, vəziyyət ləbləquja deyək, nə tər deyə bilmirəm, amma qocavan sürücümüz özü qeyd eləsin. Yox, buferlər, ümumiyyətlə buferlərin hamısı, yəni ideal bufer tapmaq olmur. Çox seylənsinədir. Yəni, bir az sürüləndən sonra... Axtarışını eləmişsən? Axtarışını çox eləmişik. Sən təzəliyicə ximçis qeylətdirmişsən salonu. Bəli, bəli. Ona görə də üzərində bək-bək bağlamışsan ki, bundan sonra kim alsa qoy təmiz vəziyyətdə otursun, sürsün. Neçənci ildir? 83-cü ildir. 83. 83-ə baxın. Heç inanmayacaqsınız. Şıqdır, şıq. Qiyməti nə deyək? 4400-ə. Sağına, soluna baxın. Ustanızı gətirin və yaxud da vazdan anlayışınız varsa, siz də bax bu maşını sahibindən birbaşa ala bilərsiniz. Yekun qiymətlə deyək. Yekun qiymət 4200 eləyərəm. 4000 sayan olsa satırıq yoxsa yox? Satırıq. 4000 manata. 4500-dən düşdük 4000 manata. 077-312-8517. Bir daha təkrar edirik. 077-312-8517.
Dəqiq ünvanı qeyd eləyək. Sumqayıt, Hacı Zeynal abinin Tağıyev qəsəbəsi. Nasıl olsun? Hyundai Santa Fe-miz var satışda dostlar. Bəli, bazar çəkilişimizə davam eləyərkən bəzi maşın sahibləri var ki, bazara çıxarmağa vaxtı olmur. Bazara gedə bilmirsə biz gəlirik o insanın yanına. Bir Santa Fe-miz var. 2 dizeldir, 2012-ci ildir. Yəni maşında yox, yox. Panoramik damdan tutmuş. Hər bir şey var. Hər bir şeyə qədər var. Alan duzmaz. Həqiqətən deyirəm ki, tam səmimi, tam rahat. Yəni mənim. Qiyməti isə dostlar qeyd edim 31.500 manata. Deyil. Sizə başa deyil. Gələcək. Avtomobilin özəl funksiyalarından bəhs etmək istəyirik. Açarsız daxil olma. 1. Oturacaqların isti və soyudulması. 2. Və ən əsas avtomobil işə düşərkən start stop. Oh yeah, start stop. Və xanımlarımız da gəlin, siz də seçim eləyin. Nə qədər ki, baxın, belə bir münasib qiymətə sizə Santa Fe var. İş insanları, iş insanları üçün də. Xanım sürücülərimiz də, halbuki iş xanımları qeyd eləyək, onlar da axtarır ki, hansı maşını alsaq bizə sərfəli olar, həm yanacaq baxımından. Bəli. Bax, bu maşın sahibi deyir ki, 180-190 min orijinal yürüşdədir. Probeqinə baxmaq, deyirsən 192 min. Çox az yürüşü var Möhtəşəmdir. Santa Fe-nin. Bizim milyonluq motordur bu motorlar, bu mühərriklər. SEP mühərrikdir və 1 milyon kilometrə qədər gedir. Bateri yoxdur. Yoxdur. Nağd 31.500 sayırsız maşın sahibinə. Bu bəkən maşın sahibi düz verəcək. Yox, sat qiymət 31.500 manatı. Çünki digər bir saytda da var avtomobil. Orada qiymət baha qoyulub. Maraqlanan şəxslər 055-210-99-41. Hal-hazırda alt yazıda da Seymur bəyin nömrəsini görürsünüz. Bax, burada bir daha təkrar edirəm. 055-210-99-41. Maşın sahibi çox səmimi insandır. Mən əminəm ki, razılaşıb bir ortaq məxrəcə gələcəksiniz. Manatla qiyməti 55 min manatdır. Dəyərli dostlarımız, bu avtomobil 55 min manat ödəyərək nağd qiymətidir. Cəmisi 10 min dollar ilkin ödəniş edərək, yenə də ilkin deyirik. İlkin ödəniş edərək. 10 min dollar ödəyirsiniz. Bəli. F. Bu maşın F90-a yığılıb. Bazar qiymətinin xeyli aşağısına təklif olunur. Həmçinin 10 min dollar ilkin ödəniş edərək də bu maşına sahib ola bilərsiniz. Belə bir böyük bir avtomobilin mühərriki sizcə hansı olar? 2. Əlbəttə ki, heç burada sual verir. Yəqin Twin Turbo-dur. Twin. Twin Turbo olacaq. 2 Twin Turbo. Amma həqiqətən BMW başqa aləmdir. Özə bu qiymətə mən sizə deyim ki, F90-a yığılmış C30-a tapmaq rahat məsələ deyil. Bunu qeyd edəm. Elədir. Elədir ki, var. Qiyməti Azərbaycan manatı ilə nə elədir? Baxaq. Qiyməti Azərbaycan manatı dediyim, ilkin ödənişi deyirəm, 10 min dollar ödəyirsiniz. Alırsa tək şəxsiyyət vərəqəsi ilə. Maraqlanan şəxslər 070-222-32-22. Bir daha təkrar edirəm. 070-222-32-22. Alt yazıda da bu nömrə keçəcək. Alt yazıdan da baxa biləcəksiniz. Maşının buraxılışını qeyd eləyə erdəməmişsə. 2017 buraxılış. 2017-ci ilindir. Yeni avtomobil. 55 min manat nağd qiymətidir. Bir daha təkrar edirəm. Yəni, dollarla 55 min manat nə qədər edir? 32.300 dollar. Deyək 32 min dollar. Ver, apar. Bugün zaman sürücülərimizə xüsusi bir təkliflə gəlmişik. 900 min manat. Bir dənə Opel-in pulu. Heç Opel almaq olmur. 9 min manat? 9 min manat. Gətirirsiniz. Nə danışırsan? Tək şəxsiyyət vərəqəsi ilə. Bu avtomobili sizlər üçün kreditə salıb veririk. Tək şəxsiyyət vərəqəsi. Fərq yoxdur. Hara qeydiyyatı olursanız olur. Maşın zavod M-Tech gəlib. Head-up, display, lüku var. Aylığı minimal hətta. Minimal bir qiymət deyirik. Ay sayı artanda məbləğ düşür aşağı. Aşağı düşür, bəli. Əgər desəz ki, mən çox qazanıram, bunu tez bağlayacam, onda biraz məbləğ qalxır yuxarı. Bu reallıqdır. Aylığı münasib edəcəyik. Siz bizlə əlaqə saxlayın, problem yoxdur. Hələ bu var. Bu maşını inşallah 8 min ilkin ödənişlə 8 min ver, apar. F30-dur. Bəs demədin ki, bunu nağd neçəyə satır maşın sahibi? Nağdla danışmaq olur. Nağd inşallah ki, 23.500 dollara deyirik. Bax, bu maşını maraqlananlar 055 yazın dostlar. 448-90-85. Bir daha təkrar edirəm. 055-448-90-85. Avtomobilin özəlliyi bax elə bundadır. Həmçinin içi çox genişdir salonu. Baqaj açılsın. Avtomatik açılır.
çok. Bak, böyle bir geniş rahatçılık. Yani ne kadar eşiniz varsa yığın, yığın, yığın. Kepeler. Gedin, seyahat edin. Bravo, bravo. Hı. Bir tokunuşla. Tam avtomatik kaydada. Aklışı neydi onda qeyd eləyən? 2015'in 5-ci, 6-cı ay bir kasıdır. Tek pasportu da 2015-ci ildi. F30. F30 da, F30 olub bunda Elantra. Hər yerdə doludur. Hazır emək yığılır. Gedib yığmağa ehtiyacınız yoxdur. Bu maşını da sizə çox sərfəli bir təkliflə təklif eləyirik. Nazlı xanım, 8000 verirsiniz mənə. Qalanını ay bay ödəyirsiniz. 8000 cəmisi ilkin ödəniş verirsiniz. Buradan da bizim videografımız İlkin Bey'e salam deyirəm. Hər dəfə İlkin deyirəm. Görə nə gözəlsiniz. İlkin ödəniş. Yəni İlkin Bey ödəniş elə. Nağd qiyməti artıq razılaşma yolu. Yani. Maşın sahibinə dəqiqləşdirmək olan nağd qiymətini maraqlanan şəxslər 055-788-88-59 055-788-89 şəxsiyyət vərəqənizi cibinizə qoyun. Gəlin. Geyinin, keçinin gəlin. Gəlin. Tək şəxsiyyət vərəqəsinə. Yəni, nə bilim, hansısa banka gecikməniz olub falan filan, buna ehtiyac yoxdur. Bugünkü gündə Sumqayıt bazarında olan vəziyyət budur ki, alqı-satqı yaxşıdır. Noyabr ayının 19-u olmasına baxmayaraq, bu həftədə bazarımızda canlanma var. Odur ki, həftənin şənbə və bazar günü. Hər birinizi gözləyirik. Buyurun, gəlin. Avtomobiliniz varsa, sata bilmirsinizsə, bizə müraciət eləyə bilərsiniz. 050-699-50 WhatsApp və yaxud da zəng edirsiniz, biz sizə avtomobilinizi satmaqda dəstək oluruq. Hə, bax, burada da çətin anlar yaşanır, maşın satıcıları peremiçka eləyirlər. Çünki akkumulyator düzgün işləmədiyi də, tok saxlamayanda avtomobili xodlamaq çox çətin olur. Çalışın, maşınınızı saz vəziyyətdə gətirin bazara, bax, belə çətinliklər yaşamayasınız. 2004. Neçəyə satırsınız? 5000-ə deyirik. Motor üzərində hansıdır? 06. 06. Səliqə, səhmanlı, qulluqlar görmüş. Bir dənə ön alın şüşədə, bax, belə zədə var, çat var. Bu neçinci il dediniz? 2004. 2004. 2004-ün yəni vəziyyəti bir vazımızı sahibi Ağsudan gətirib. Ağsu qeyd elədiniz də. Hə. 050. 725-79-29. Bugün qiymətə versəm alaram. Yəni siz alıcısınız, bəli, alıcı da çıxdı, nə gözəl. Nə qədər sayarsınız? Mən cahal almaq istəyirəm, cahala. 4800. 4800 manata. O 800 nə idi? 800-dən oradan nə çıxacağıq? Razılaşmaq olar da. Əlqə nömrəsini bir daha təkrar edək. 050-725-79-29. Maşın bugün satılmasa gedir hara? Axsuya? Axsuya. Deyirsiniz ki, bu günkü vəziyyəti... Bugünkü bu vazdan xanım bir dənə də Sumqayıt bazarında. Bəli, budur. Vazın belə daxilindən tutmuş çölünə qədər ətraflı görsünlər. Neçənci ildir? 2003. 2003. Neçəyə satırsan? 6500 deyirəm. Detallara baxın. Çox səliqəli. Dediyi kimi də var. Çox səliqəli, həqiqətən. Yəni, dediyi kimi var maşın. Bir dənə qalır 6. Maşının 6. 6 da ki, indi kameranın altından tuta bilərsiniz. Yəni, o da elə bir şeydir. Onu geri normal bir şeydir. Geçən xərcdən asıdır. O, əlvi cibi atsın, geçən altını da çəkə bilər. Da nə oldu da? Da nə oldu da bu? Yəni ki, 500 də bir 5 lirboy, 10 elə. Yox, ehtiyac yox. Altını da çəkə göstərək. Elə bəz eləyir, üstü bəz eləyir. Olsun full çiçək kimi. 6500. Hansı yüksək rəqəmdir ki? Nə bilim, indi insanların... 500-ü çıxartdıq həmən. Həmən təcili çıxartdıq. 6 rəqəm, hə, müqəddəs rəqəm. 6000 manata yekun qiymətlə belə bir gözəl vaz siz ala bilərsiniz. Bayaqdan vazları görürsünüz çəkilişlərimizdə. Amma bu artıq demək olar, belə nadir tapıntıdır bu vaz. Bu kim vaqları, valla? Ha, belə vaza da qiymət verməsələr, mən da nə deyim izləyicilərə? 050. 780. 77-63. 77-63 Ağsuda mənim. Ağsuda. Bugün satılmasa gedir Ağsuya. Hə dostlar, çəkilişlərimiz Sumqayıt avtomobil bazarında davam edir. Sizə bir maraqlı avtomobili də təklif edirik. Sona qədər izləyin, baxın, bəlkə bəyəndiniz. Mazda sevənlər varmı aranızda? Mazda sürənlər, səs eləyin. Sizin üçün özəl bir model, Tribute. Mazda'nın tribut modeli var satışda. Birbaşa sahibindən qara rəng. Qara rəng düzdür. Yani, eynəyim biraz dedim başqa göstərər. Ona görə tam olaraq sizdən de soruşum. Avtomat. Bəli. Neçinci ildir? 2008-dir maşın. 2008 buraxılış. 3 motor. 3 motordur. Yanacağı benzin. Bəli, bəli. Benzin. Deməli dostlar,
Benzin deyiriksə ehtiyat eləyəcəksiniz. 100 litrə 11-10 litr işlədi. Probkaları bəli düşünsək, onda bəli, olur ki, cibdən rasxoddur. Hər deyəndə də yaxşı vəziyyətdə Mazda qarşımıza çıxmır. Ona görə sizin üçün çəkdik, göstərdik, qiymətini də özəl deyirik. Heç yerdə olmayan qiymət. 15.500. Saytda var bu maşın? Xeyr. Saytda da yoxdursa, demək olar, çox özəl bir qiymət sizə təklif elədik. Yeni gətirilib bazara. Diqqətli, baxın. 3 motor Mazdamız var satışda. Motora da baxırıq, hansı vəziyyətdədir. Satmaq cəhdini eləyə bildiniz, yoxsa necə? Bugün baş tutdu. İlk dəfə bugün başlamışam. İlk dəfədir. Ekonom maşına keçmək siz ümid eləyirəm. Biraz ehtiyaclar var ona. Bəli. Yəni, zamanında aldınız, sürdünüz. 2008-dən sahibində olan Mazdanı sizə təklif eləyirik. Səliqəli vəziyyətdə sadəcə qalır, bircə böyük motora üstünlük verən dostlarımız zəng edib maraqlanasınız. Əlaqə deyirik. 050-736-0094. Heydərlərdə. Barter, kredit varsa deyək. Xeyr. Hələ də Megan axtarırsınız. Komfortlu, rahat, uzun yollarda heç bir çətinliyiniz olmayacaq bir avtomobil. 2006. Azərbaycanda yetərincə alıcısı artıq bu maşını tanıyır. Qəbələdən olan izləyicimiz gətirib. 2 ildir. 2 ildir. Nəsə bir çətinliyiniz oldu mu? Bir çətinliyi yoxdur. Azərbaycan dizelinə dözdü mü? Alandan sonra. Bəli. Neçə motor idi? 1.5. 1.5, sürətlər qutusu, mexaniki, kondisioner. Kondisioner, hansı işlər vəziyyətdədir? Heç bir problemi yox. Yəni, komfortlu maşın demək olar. Arxa oturacaqda əyləşirəm, göstərirəm. Görün, necə rahat bir maşındır. Meganın adı çıxıb, sadəcə adı çıxıb. Görürsünüz? 7.800-də deyirik, alıcı ilə də razılaşmaq olar. Deməli, 7.800-də sahibi əgər deyirsə, 800 manatdan nə çıxırıq? Real alıcı olsa, yəni danışmaq olar da, yəni maşına baxış keçirək. Əsas odur ki, bizim real alıcılarımız var, baxırlar, maraqlanacaqlar. Sidenya çıxollarda alınıb, elə maşının üstə vurulmadı, o üstündə... Yenidir, alınıb, amma taxılmayıb. Xeyr. Belə deyək də. Barter Opel-lə. Opel istəyirsiniz, neyiniz Opel-i? Alıb qapıyı atacaqsınız. Yox, sürəcəksiniz. Sürməyə istəyirsiniz, əlbəttə ki. 051-368-65-62. Mexanikadır, 1.3-dür. Kia Pride-dür maşın. Kia Pride. İli köhnə. 93-dür. 93. Bugün demək olar, taksidə çörək qazanmaq üçün, ailə dolandırmaq üçün sərfəli bir maşın münasib qiymətə tapmışıq. 5 litr yanacaq işlədir maşın güzə. Neçəyə deyirsiniz? 3.200 manat. Təklifimdir. Yumşaqdır, yumşaq. Yumşaqlıq var. Kondisioner nə kimi var maşının? Kondisioner nə qədər? Buraxılış nə idi? 93. Kia Pride. 9 aydır maşın məndə. 9 aydır maşını sahibi sürür. Bugün artıq belə bir vəziyyətdə kosmetik qulluğa ehtiyac var yalnız. Bir dənə burada var, bir də qabaq sol tərəfində var. Xadavoy nə yerdədir? Hamısı qaydasındadır. Dağı dəyişməlidir, amma suyu nə idi? Pisidir, sudur da daim qalır orada. Təkərləri zəifdir maşın. Yağ, bir də təkərlər. Yaxşı, onlar pulundan çıxsan nə eləyəcək? Maşın qiyməti. 200 manat 4 dənə təzə təkərin pulunu çıxıram. Baxın, yekun qiymətini olur deyək, təkərlərin pulunu çıxanda. 28 dənədən 10 qəpi aşağı verən deyiləm. 2800 manata başa gələcək bir Kia Pride-ımızı gördünüz. Tex Motors orta 1 illiydi, yenidir. 070-600-61-70. Maşını harada baxmaq olar? Maşın Müşfiq qəsələsində. 90-dır. 90, neçə motor? 2 motordur, 5 skorus. 5 skorus, mexaniki. 6,5 motor. 90-dır, 2 motor, mexanika. 5. 2 motor? Bəli. Qarifqada 5. Çiçək mi? Qutu. Soyuqda bir dənə səbirli ol. Hayır. 6-2-yə verərik. Buna da. 6-2-yə. Bəyənmədi. 200 nə idi? 6000-ə yeri var. Göstərmə. Güldür, buranı aldı. Bax, bəli. İlkin ödəyiş nə qədər verərlər? İlkin ödəyiş 3000. 3000. İlkin ödəyiş. Mən hazır kredi. Bana soy maşındır. Təkərlərini də bir dənə səbirli.
Toyota Corolla axtarırsan, özünü yorma. Mütləq bax, sona qədər bəlkə sənin elə axtardığın elə bu Corolladır. 1.6 yanacağı, benzin, sürətlər qutusu, avtomat, belə bir monitor, kondisioner, səliqəli bir sükan, oturacaqların üzlüyü, baha, üzərində yaxşı vəziyyətdə. Qiyməti 14 min manata deyilir, amma sahibi deyil. Cüzi endirim olunacaq Corolla istəyənlər üçün. Sizə tam olaraq mühərrikədə göstərirəm. Deyərsiniz ki, bəlkə də üstü tozludur, çünki alverçi maşını deyil. Şəxsi sürməyə alınan avtomobildir. Sadəcə, yəqin ki, yağın vaxtı gəlib çatıb, yoxsa necə? Yeni dəyişilib, yağ da yeni dəyişilib. Motorxana tozlu ola bilər, amma avtomobil sahibi qeyd eləyir ki, maşınımda heç bir problem yoxdur. 2006 buraxılış, Toyota Corolla-nı bugün sizlərə təklif etdik. Sumqayıt maşın bazarında barter, kredit yoxdur. Nağd 14 min manata bazarda bugün təklif olunur. Bəyənənlər varsa, əlaqə nömrəsi qeyd eləyirik, yazın. 051 610 610 6101 6101. Bir ağ rəngli prioramız var, hələ ki satılmayıb. Artıq siz yalıcılarımız görürsünüz. Neçənci il buraxılışı deyək? 2017. Kondisioner sistemi var. Sürətlər qutusu mexaniki 5 pilləli. Belə bir vəziyyətdə səliqəli. Başqa əlavələri qeyd eləyək. Özəlliyi. Bəli, bugündən artıq satışda da qeyd eləyək. Neçə edirsiniz? 14.500. Saytda varmı hər hansı bir saytda? Var. Saytda qoyulan qiyməti demirik. Münasib eləyək, alıcımız da var. Saytda olan qiyməti biz demirik alıcıya. Nazlı xanım yenə öz amplamasındır. Bəli, bəli. Həmişə kimi istəyirik izləyicilərimiz üçün münasib qiymətə maşınlar göstərək. Siz bir qiymət deyin tam olaraq, əgər problemi yoxdursa. Problemi yoxdur. Bir dənə ola bilsin ki, granatındadır problem. Granat. Bəli, o da pulundan çıxılacaq. Çıxılacaq. Neçə edirsən bura? 14.500. Bizim köhnə izləyicimiz avtomobilə baxış keçirdir. Qoy baxsın. Sadəcə maşın sahibi yekun olaraq bir qiymət deyə bilmir. Deyir, qoy o da baxsın. Əgər bəyənsə bir qiymət çıxarda bilərəm. Amma qiyməti bazarda neçədir? Bazarda 14.500. 051 652 29-32. Bir daha təkrar. 051-652-29-32. Qiymət görən normal olacaq mı alıcı üçün? Qiyməti də normaldır, yoxsa? Yox, baxan. Qiymət çıxartmaq istəyir, amma hələ çıxarda bilmir. 14.5-a təklif eləyir. Siz nə qədər sayırsınız yaxşı? 2017-nin bu priorasına. Onu deyək. Nə qədər, misal üçün, almaq istəyir. Yox, 10 min yoxdur, 10 min. Yəni, hər maşının öz qiyməti var, bilirik. Bax, 14 yarımdan aşağı, misal üçün, nə qədər sayarsınız da? 15-ə də verə bilər onu. Apaq deyəni bazarda bugün 14 yarıma satır da. Yəni, biz də istəyirik ki, münasib. O da əgər satmaq istəyirsə, satsın, pulla getsin evinə, belə deyək. Siz də maşını alın. Sonra nədir bu üçün? 200 manat çıxar. 200 manat? Sərf eləmə. Sərf eləmədi, çörək yoxdur. Bəli, biz də çəkiliş komandası olaraq gəldik izləyicimizin harayına. Harayına gəldik. Necə gəldik? Salam, nələyəküm. Aleyküm, salam. Vaz münasib qiymətədir bugün görürüm sizin əlinizdə, amma sata bilmirsiniz. Neçənci ildir deyək? 2001, kanat. Kanatqa? Bəli. Neçəyə? 6400. Bu elə alanda üzərində var idi. 2001-dir, kanat. Var elə. 6400. Alıcı var. Qapılar da yaxşı bağlanır. Açıb bir də 6, göstərəm. 100, şey, 6400. Qutu kimi bağlanır, qəşəng. 6500 dedik. 400. 6400. Detallar da çox səliqəli işlənib. Dəyişiləni yəni, yox. Çox belə uzaqdan da, nə bilmək, baxanda pis deyil maşının vəziyyəti. Sadəcə 6 nə vəziyyətdədir, özdəsin maşın sahibi. Üstü necə görsür, altda elə. Tək elə olsun, biz də deyirik, xeyirli müştərilər arzu eləyirik bu vazada. Çünki bugün də çəkilişlərimizdə Rus avtomobillərini görürsünüz. Əlaqə nömrəsi qeyd eləyək. 050 884
85-98. Lənkərandan gələn bir 190-mız var satışda. Neçənci ildir deyək? 91. 91 buraxılış. Hazırda olan vəziyyəti nədir? Çətinlik olacaqmı alandan sonra maşını deyək? Belə problemi yoxdur hal-hazırda, sürüb gəlmişəm. Sürüb gəlmişsiniz. Sürətlər qutusu avtomat. Bəli, bəli, bəli. İki motor. İli köhnə. Olsa da dəyər min cavana. Bəli, bəli. Bəli, artıq bu maşınlarımız da çörəkli maşın sayılır. Niyə satırsınız? Vaza keçmək istəyirsiniz? Bəli. Niyə? Vazın xəstəsiyəm. Neçə edirsiniz? Sonu 4.5 deyirəm. Onsuz da 1.06-ın qiymətinə deyirsiniz. Bəli, bəli. Bəli, yağın dəyişmə vaxtı gəlib çatıb. Əlaqə nömrəsi qeyd eləyək. 051 051 683 683 1665 1665 Bugün Sumqayıt maşın bazarındadır bu 190. Bu Opel Astra'da sənin istədiyin maşın ola bilər. Bugün üstü başı tozlu görürsünüz, amma sahibi deyir ki, bugün 1 manat xərci olmayan Opel'i mən bazara satışa çıxartmışam. Sahibi özü hamısını desin. Salam mələkim. Opel Astra H'dir. 2010 İli 2010-dur. Motorun yeni yığmışıq, bir üst dizeldir. 1700 manatına pul qoyduq. Sıfırdan motor açılıb, yığılıb təmiz. Maşın nə vaxt sizdədir? Maşın aradasa 2 ildir bizdədir. 2 ildir sizdədir? Yəni, ikinci sahibi bizi Azərbaycanda. Qiyməti nə olacaq? Qiyməti 11.500. Elə sonu 11.500-dür xanım. Bu sürücü gəlib oturanda hansı vəziyyətdə bir oturacağı əyləşəcək? Yəni bu üzlüydü də qeyd eləyək. 6 hansı vəziyyətdədir? 6 ideal. Real vəziyyəti, yəni yaxşıdır. O ideallığı qorumaq üçün elə üzlüyü çəkmişik biz ona. Aha. Motor həcmi 1.3. Dizel, dizel, ekonom sinif avtomobil axtaranlar. Bugün elə bu fəsil, elə fəsildik. Həqiqətən də bugün ehtiyac var belə maşınlara. Niyə görə? Çünki taksidə sürmək üçün daha çox alınan avtomobillərdəndir. 051 668 3336. Bir daha təkrar. 668 051 ilə 668 3336. Pult sistemidir üzərində avtomobilin. Qəşəng monitoru var. Arxa kamerası var. Maşında nə vuruq var? Nə çürük var, 4 dənə təzə təkəri altında, kondisioneri qəşək işləyir, monitoru, arxa kamerası. Maşında da belə nətər deyək, mən bilirsiniz ki, mən özüm... Hər yaşa uyğundur ya, hər yaşa uyğundur, bax bu Opelimiz. 1.6 motor. Benzin. Benzin, sadə motor. Sadə motor, 1.6. Təzə akkumulyator, təb təzə akkumulyator. 98-ci ildə. 98. Bax, bu maşına baxanda hər yaşa uyğun sürücü gəlsin, otursun, sürsün. Nə istəyirsə, dostlar, siz də fikir bildirin. Qiyməti yekun olaraq deyək. Yekun qiymət indi deyəcəm, saat yekun, son qiymət 8.000. Bizim alıcılarımız motorun səsini də eşitsin. Bax, bunu da qoyuruq bura. Görək, düşəcək. Saat 050-311-99-80 55-i də var həmin nömrəni. Bakı şəhərindən gələn bir kruzumuz var. 1.4 turbodur. İli 2012-ci ildir. Bakıdan almışdın bu maşını. Oturacaqları, bax belə parça, multisükan, avtomat, sürətlər qutusu. Qiyməti nə qoymuşsan bugün bazarda? 12.500-ə deyirəm. 12.500-ə. Bir çeşkanın qiymətinə satışdadır sənin avtomobilin. İnşallah ki, yaxın zamanda satarsan. 5.500-ə deyirəm, razılaşmalı olar. Çox münasib, çox münasib qiymətə. Səliqəli, duruşundan elə görsənir ki, incidilməyən sən tərəfdən, sürücüsü tərəfindən. Amma köhnə, deyək də, o illərdə kimsə sürübsə də onu bilə bilmərəm nələr baş verib. Amma özün desən, daha doğrusu yaxşı olar. Motor təzə yığılır, kraskadan təzə çıxılır. Səndə olduğu müddətdə motor yığdırdın. Motoru yığdırdım, kraskalatdırdım. Sürətlər qutusu mexanikidir. Mexanikadır. Qarabqada atma söhbəti yoxdur. Şüşələrdəki... Padiom yoxdur. Padiom. Hətta 5.000-ə qədər yeri var. Bu deməkdir ki, artıq bugünkü bazarımızda da elə sabahımızı belə münasib qiymətlərlə açdıq, dəyərli dostlar. Binəqədi uşaqları 1.06 çıxardım Sumqayıt bazarına. Gəl görəsiniz, bax beləntiyinə
Aliver getməyəndə bax bu vəziyyətə gətiriblər, qoyublar bazarda dayanıb. Hər vaxtınız xeyir olsun. Vaz sürücüləri çox diqqətli olun. Bu maşın haqqında sahibi birbaşa özü məlumat versin. Maşın 3 ildir məndə. 3 ildir. Binəqədə tanıyan tanıyırdım. Binəqədə uşaqları bir səs eləyin görün. Bu vazı axırıncı dəfə harda hansı vəziyyətdə görmüsünüz? 2005. 2005. Motordur, Moskva Karapka ideal. Neçə edirsən? 6300. Mühərikə baxaq, alıcılarımız görsün tam olaraq hansı vəziyyətdir. Ay yarımda sürülməyib, qarajda oturur altında maşın. Altında nöqtə belə çürüyü yoxdur. Bəli, bu qədər istirahətdən sonra İdeal sahibi satmaq qərarına. İdeal maşın, altına 2-5 şumkası var. Gəlib. Hansını eləmişsən ki, alan adam çətinlik çəkməsin. Deyirlər ki, vaz çəkin, çox çəkin. Biz də davamlı olaraq, bəli, çəkirik, sizin üçün göstəririk. Bax, burada belə bir vaz var. Maşın sahibi o qədər gülərizdir ki, çox güldü deyənə dözə bilmədi, maşından çıxdı, getdi. İli 99-dur. Hə, özü də gəldi, çıxdı, maşın sahibi. Tobu kəndinə gəlmişsiniz, orada vəziyyət necədir? Yaxşı. Yaxşılıqdır. Sonu 2600. Görün, bayaqdan gəzirik, deyirik ki, bir ucuz vaz tapaq, ondakı tapdıq dostlar. 2600-də nə verirlər? Qənfət kimi bir dənə vaz. İnşallah ki, yaxın zamanda satarsınız. Amma satandan sonra nələr baş verəcək, daha bilmirəm, ehtiyac var ki, yəqin ki, satırsınız. Bəli, bəli. 20500 servis, 4 çəkən, vuru qudar yoxdur, motor, karoke. 4 çəkən deyirsən, onu lazım gələndə ya söndürmək olur. Bunlarda, bunlar yox, 60-a qədər özü çəkir, 60-dan sonra ayırır. Aha, neçən cildi? 2009, servis, 233 min original probek, 20500 sonudur. 20500, yəni alana bunu deyirsən də bu qiyməti, o 500-dəki üstündə gedir. 500-dəki elə bu bonusumuzdur da, yəni qazancımız. Hə, keçi qiyməti, perəşki qiyməti deyə axırı gətirib maşının çəkilişə buraxdıq. Belədir. Allah pazarınızı versin. 2008 buraxılış olan Toyota Prius axtaranlar varsa aranızda sona qədər diqqətlə baxın. Bugün demək olar Azərbaycanda adı dillərdə əzbər olan Priuslardan biridir. Amma sahibi deyir ki, çalışmışam ehtiyatla idarə eləyim. Bəli, avtomobil hal-hazırda göz önündə sadəcə kosmetik qulluğa bəzi sürücü tərəfdən ehtiyac var düzəlişə. 1.5 hibrid salona baxırsınız belə bir vəziyyətdə. Barter varsa sahibi qeyd eləsin. Barterdə hətta avtomobilə var. Hansı avtomobili nəzərdə tuturuq? Opel Corsa, Opel Astra, belə. Opel Astra, ekonom sinif avtomobilləri axtarır maşın sahibi. 13.000? 13.700-ə deyirik. 13.700 manata təklif olunur, amma sahibi deyir ki, endirim edəcəyəm. Əslində ki, deyin, bu Prius-u bəyəndim. Kreditlə də, bax, bu avtomobili sizə təklif edir maşın sahibi. Şərtlər necədir? 5-6 min ilki danış olsa, kredit leasing şərti ilə vermək olar. Kredit və hətta leasingi də düşünürsünüz. Tamam, olsun, tələsin. Belə fürsəti əldən qaçırmayın. 055 471 72-73 Barterdə avtomobilə var da, nə istəyirsiniz? 94-cü ildir. 2 dizel, mexanika, yəni, vuruqsuz, darsız maşındır, 105 litr salyarka işlədir, çox ekonom maşındır. Qiymət? Qiymət 7000 deyirəm, aşağı yeri olar. Sadəcə görürük ki, avtomobilin təkərlərinin dəyişmə vaxtı gəlib, çatıb. Onu da yəqin ki, pulundan sahibi çıxacaq, düzmü? Bəli deyib. Belə bir vəziyyətdə çeşqa axtaranlar dizel, qiymətini də artıq bildiniz. Yaxşı vəziyyətdə, amma hələ ki alıcı yoxdur. Sumqayıt bazarında alıcı gözləyir. Sadəcə 4 təkəri dəyişilməlidir təcili olaraq. 2000 Volkswagen Golf. Golf. Sürətlər qutusu avtomat. Avtomat, kondisioner, 1.4 motor sadə. O çəkilişdən sonra sizə zənglər gəldi. Gəldi. Bilirəm. Niyə satmırsınız? Prosa pul vermirlər. 6-ya deyirəm. Bu dəfə deyəsən ximçisk elətdirmişsiniz deyəsən. Yox, belə idi, belə idi. Çox səliqəli görsəndə bu dəfə nəticə edilmək. Yəni səliqəli maşınız, hə? Bu dəfə biraz üstü başı palçıqlı idi. Ona görə alıcılarımız elə bir diksindi ki, bu maşına gedib baxmağa dəyərmi, dəyməzmi? Bax belə, audiosa sistemi. Səliqəli maşınız. Valla 6-ya deyirik, aşağı eləyərik. Alan olsan, narad.
6'ya dedi. Yaxşı. Bizim izləyicilərimizin nə olacaq? 500 indirim var. Var. 500-ə indirim var. Nə istəyirsiniz? Gəlin qadozu alın. Məsudur ki, polo həvəskarları olmasanız da belə sizin üçün yığcam maşını tapmışam. Motor həcmi nə idi? 1.4 sadə. Yığılma bir Niva'mız var satışda. Niva Urbanımız. 81 buraxılış. Çox gözəl vəziyyətdə sahibi qulluqlarını eləyib motor dəyişilib, sənəddə qeyd olub. Motor dəyişilib, bez nömrə yazılıb. Bəli, bəli, sənəddə qeyd olub. Rəngi də 81 qeyd eləyirik. Disk təkər təzədir, yəni görünür. Salonda hansı dəyişikliklər olub? Salon stenliklər dəyişilib, təzələrdən qoyulub, paxlava yığılıb. Hə, siz qeyd eləyin, biz alıcılara göstərək. Hə. Davamlı. Hə, maşının belə qiymət olaraq kimi qiymətini də sizə deməyim. Sonra barter də mümkündür. Hər hansı bir saytda var bizim bu Niva? Saytda var, bəli. Saytda var. Orada qoyulan qiyməti deməyəcəyik. Çünki biz bu maşını real müştərilərə satmaq fikrindəyik. Bir münasib qiymət deyirik. 7000 manata. 7000 yekundur. Təcili bu maşını bəyənənlər üçün əlaqə qeyd edirik. 050 449 66 46. Hansı vəziyyətdədir sahibi, özü desin. Şey, maşınım da göz qabanlanan maşınımdır. Hə, neçənci ildir? 11. 10. Davemislendim məndə, qardaş oğlum adına. Siz sürürsüz şəxsən, hə? Qardaş oğlunun adına da deyirsiniz. Burada yoxdur qardaş oğlum, öydədir. 2011-dir, hə? Hə, bəli. Ziyas sükanı. Ona görə də ehtiyatlı olun yollarda. 8-ə. 8-ə? 11 buraxılış, konkret sürülü bax. Açmazlılar bilmirəm nə eləmək istəyib. Çox ona yük görmür bu maşın. Yük görmür. 2008 deyirsiniz neçəyə? 8000. 8000 manata. Başa gələcək 1.99-u gördünüz. Azərbaycanda deyir ki, sahibi 3-cü maşındır ki, o da 3-cü, 3 dənə də bu maşında. 3 ya 4 dənə deyirlər. 3 ya 4. Bu da kömək, o deyir. Nə daşımız? Nə daşımısınız? Nə daşımısınız? Ay uşaqlar. Hə. Nə daşımısınız? Ustayam, ustayam. Usta, hə. Ustayam, yəni elə də sürülən maşındır. Qohum da burada gəlir, 6500 sayır, siz satmırsınız. Vallahi hə, kirvədə qohumdur.